Mənim əzizlərim, salam. Emman mətbəxinə xoş gəlmisiniz. Və bugün biz nə hazırlayacağıq? 80-ci illərin məşhur piçenyası banan. Banan piçenyası hazırlamaqdan ötürü bizə lazım olan ərzaqlar. Deməli, un, şəkər, kəsmik, çəkiynə, 50 qram yağ. Bu içli və xəmir üçün xama, 200 qram yağ, çayını soda və vanil. Xəmirdən əvvəl mən nə edirəm? Kəsmiyi mən qoyacağım kağızın içinə ki, artıq nə qədər nəmliyi var, o salfet o nəmliyi çəksin özünə. Onu nə üçün edirəm? Banan piçenyası bişəndə kəsmik çox çıxmasın bananın içindən. Bu adi qaydada mətbəxtə işlədiyimiz dəsmalda ola bilər, bu cunada ola bilər. Mən bugün belə bir mətbəx kağız dəsmalı istifadə edirəm. Mən kəsmiyi, bax bu cür nə? Bükürəm və artıq kəsmik suyun buraxır. Bizə nə lazımdır ki, bananın kəsmiyi quru olsun. İstifadə elədiyim kəsmiyim şiddi, duzsuzdu, mütləq. İçliyi də hazırlayanda o prosesi görəcəksiniz. Amma kəsmik mütləq olmalıdır şir və bacardığınız qədər banan üçün istifadə olunan kəsmik quru olmalıdır. Artıq keçirəm xəmirin hazırlama prosesinə. İndəki qabın deməli çəkisi unla olanda 140 qramdır. Və mən bu çaşqa ilə 3 çaşqa un əlavə eləyirəm mikserin qabın içinə. Mən indi bura əlavə edəcəm vanili, amma yarısı. Bax belə. Mən bura əlavə edirəm 200 qram yağ. Unla, yağla qabımı quraşdırıram burada. Un, yağ, vanil. Vanilin yarısı. Bir paçka. Mən indi nə edirəm? Çayını, sodanı qatıram xamanın içinə. Nə eləmək lazımdır? Bizə sodanı söndürmək lazımdır. Un, yağ, vanil. Mən nə edirəm? Bundan umaç hazırlayıram. Umacım artıq hazırdır. Bir dənə buradakı mənzərəyə baxın. Sodamı söndürmüşəm. Və mən bu məhlulu, yəni xamanı əlavə edirəm bura. 3 stəkan un, 200 qram yağ, 200 qram xama, 1 paçka vanil, 1 çay qaşığı dolu olmayan çay sodası. Və mən xəmirimi axıra qədər hazırlama prosesini bitirəcəm. Artıq xəmirim hazırdır. Xəmirin qatılığı, bərkliliyi bu cür olmalıdır. Niçin ki, bu xəmir hələ 3 saat dinlənəcək soyuducuda. Xəmir bu cür olmalıdır, yəni eynən şəkər bura xəmiri kimi.
Xəmirim hazırdır və mən xəmirimi indi 40 qramlıq kündələrə böləcəm. Artıq xəmirimi 40 qramla böldüm kündələrə və bunlara bu cürünə yumuruyuram, forma verirəm. Bunlar gedəcəklər soyuducuya. Niyə biz bu xəmiri qoyuruq soyuducuya 3 saatlıq? Deməli, xəmirin tərkibində olan çayını soda xəmiri qəşəycənə yetişdirir. Çox gözəl olur xəmir. Bugünkü xəmirdən bizdə 24 dənə banan alındı. Mənim soyuducuda və mən neynirəm? Mən içliyimi hazırlayıram. Onun üçün mən neynirəm? Mən götürürəm 1 stakan un. Əlavə edirəm bura. Mən bura əlavə edirəm stakan yarım şəkər. Mən bura əlavə edirəm 50 qram yağ. Mən bura əlavə edirəm biraz vanil, yarım paçka. Bura əlavə edirəm. Bax, suyu özünə təmiz çəkib. Quru olan kəsmiyimizi. Baxın, görün, qup qurudur. Kəsmik quru olmasa, içli bananın içindən bişmə zamanı hamısı çıxacaq. Artıq mənim içliyim hazırdır. Sizin bananın içliyi, bax, bu cür olmalıdır. Bananın içliyi biraz nəmli olsa, deməli, banan sobada bişən zamanı o içli hamısı çıxacaq bananla. Bu bizim hazır içliyimiz. Xəmirim 3 saat qaldı soyuducuda. Baxın, görün, xəmir elə bilərsiniz ki, şəkər buranın xəmiridir. Bax, sizin xəmiriniz, banan xəmiriniz bu qıvamda olmalıdır. İçliyi bax bu qədər qoyuram. İçliyi çox eləməyin. Yenə vurguladığım kimi içliyi xəmirə ağırlıq eləyir. Və bişəndə bananlar partlaya bilər. Və belə ağzını bağlayıram. Gətirirəm bura və uclarına biraz bu cürünə yayıram. Və bax, bu şəkildə mən bunu, deməli, qoyuram qabımızın içinə.
Bunu da yayıyorum. Eynen şeker buranın xəmiri kimi. Bananın xəmirini çok yumuşak eləmək lazım deyil. Ve kim ki çətinliyi çəkir, içliyinə qədər qoymaq lazımdır bananın içinə. 20 gramdan çəkin, qoyun yanınıza. Çok rahat. Baxın görün, bir dəfə də göstərirəm. Çok rahat. Və belə ağızlarımı bağlayıram. Və yüngülvari, yani mən ortaya dəymirəm. Ancaq qıraqlarına bu cürlə forma verirəm. Və buyurun, bu bizim bananlarımız. Mənim əzizlərim, bananın keyfiyyətli olduğu xəmirindən asılıdır. Xəmiri siz reseptlə yoğuranda, hazırlayanda orada unun da fərqi var. Narahat olmayın. Və mən bugünkü bananları şəkər buranın rejimində bişirəcəm. 140 dərəcədə konveksiya ilə mən istəyirəm ki, mənim bananlarım belə ağappaq olsun. Bananlarım gedir sobaya. Deməli, mən sobanın aşağı hissəsində bişirəcəm. Baxın görün, konveksiya funksiyası və 140 dərəcə. Bananlarım hazırdır. Görün. Bananlarım soydu və mən nə edirəm? Mən bunları indi şəkər kirşanı ilə, yəni şəkər pudrası ilə belə pudralayıram. Baxın görün. İçi çıxmayıbdı. Hamısı yerində. Çox gözəl, ləzzətli. Mənim əzizlərim, bugün mən siz üçün 80-ci illərin banan piçenyasını hazırladım. Mənim əzizlərim, siz də bişirin, nuş edin. Sağ olun.